Herkese selamlar dostlar, yeni bir Mambazo videosuna hoş geldiniz. Ne vaxtandır Mambazo videoları seçmirdim, ona göre bir karara geldim ki Mambazo videosunu seçim artık sizinle paylaşayım. Bu ne de araba zat gelip, oyuna neler gelip neler haberim yoktu benim. Konkret axın zafa büyük güncelləmə gelmişti, hattın artık büyük güncelləmə gelmişti. Ama ben onun videosunu seçmemiştim. Neçə gündəllə gözlüyordum ki Mambazo, Mambazo, axırda bunu seçmək kararına geldim. Ne gelip oyunumuza, biz axın zafa neyini dedi ya? Axın zafa mən sigara hissə düzeltməliydim 12 pas qazat ki bu axırda bu aşağı hissəni aça bilim. Hələ də oraları açıb qutara bilməmişəm də mən kanka. 7700 dolar pulumuz var. Əməli başlı pul yığmışam mən. 18000-də yığmalıyam ki mən elektriki həll eləyə bilim. Bu nasıl görək? Burada da yanına bir də maşınımız var idi. Bizim gətirib atmışdıq buralara maşınımızı. Detallarımız, zatlarımız hamısı öz yerində. Harada qalmışdıq, necə qalmışdıq? İnanın ki bu haqda heç bir məlumatım yoxdur. Yadımdan çıxıb konkret. Ağız evə nələr alıb gətirmişəm ola. Tulla bura. Bunları alıb gətirmişəm bura. Yo, bu qalsın burada. Bu mənə lazım deyil. Bu da mənə lazım deyil. Pendirləri ver mənə. Bunları at bura. Araba zadı gəlir. Bu araba istifadə edə bilərəm. Qəşəng. Bax belə. Kartoflarınızı daramısını yığırsan bunun içine, konkret istifadə edirsən. Bəs bunu mən necə düşüm indi bundan aşağı? Bugdur bax indi 100% bu. Düş aşağı qaç, istəmirəm. Hə, atdım yerə. Gətir belə, gətir belə. Saxla öz yerində. Saxla yerində arabanı qaç. Lazım deyil araba zat. Burada mənim kartofum var ha. 100% bir dənə kartofum var. Aparım atım ora bunda. Bunları yavaş-yavaş istifadə edəcəyik. Hələ ki generator söndür. Hələ ki generator söndür. Bir dəqiqə mənə generator lazım deyil. Bunun arxasında nəsə varımız idi. 2 dənə rəngimiz var. Qalsın hələ ki orada. Qalsın hələ ki orada. Biraz oyuna səs verim, gözlə görüm. Vay, oyunun bütün şeyini zaten dəyişdiriblər. Buna bax sən can. Biraz səs ver. 85-ə verək səsin bəsdir. Burada bizim nələrimiz var idi. Bunlar yetişiblər. Hamısı 100%dir. Bunları bir dənə yığım tütünlərimizi tez bazar orada həll eləyək siqaretlərimizi. Biz ki biz 12 paska siqaret həll eləməliydik ki bu aşağı hissəni aça bilək. Burada bizim şeyimiz var ha 7%-dir. Ver bura. 7%-dir. Bunu tez bazar dolduraq eləyək. Neçə faiz eləyə biləcəyik? Allah bilsin. Ver bura, ver bura, ver bura, ver bura, ver bura. Aha bir dənə lag girdi oyunda. Bilmədim tay. Nə söhbətdir? 100% oldu. Tez bunları həll eləyim mən. BMW-miz də konkret öz vəziyyətindədir ya. Nə vaxtandır? 5 dənə də həll eləsəm bir blok konkret həll eləyə biləcəm gözlə. Bu arada dostlar, əgər kanala yeni gəlmisinizsə, aşağıdan kanala abunə olub bildirimləri açmağı yaddan çıxartmayın. Həmçində daha çox Mambazo videoları istəsəz şərh bölməsindən mənə bildirə bilərsiniz. Düzdür, bu aralar çox Mambazo videoları çəkmirəm. Yavaş-yavaş çəkməyə başlayacağam amma. Ver bura bunu. Görək başqa nəyimiz qaldı, nəyimiz qalmadı. Onları da tez bazar yığım. 2 dənə ilə qalıbmış. Qaqaş 2 dənə qalıbmış. Lapatkanı mən neyiniyim? Burada neçə dənədir? 21 dənə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. 14 dənə qaldı. 14 dənə niyə 14 dənə oldu? Hamısını yığdım axı. Yəqin artıq verib yenə də bizə. Dəcəllik eləyir arada artıq verir ona görə. At bunu da bura. Bunu da ataq bura. Burada bayraqlar hələ də bayraqlarımız qalıb. Bundan həllərə görə. Neçə dənə oldu da burada? 5-6 dənə. Bir blokumuz da hazır. Oldu 4 dənə. Və ondan bir 6 dənə də həll eləyə bilsək bəsimizdir. Nə qədər varım da la bundan? Bunları ver görüm bura. Bunları aparıb mən atmalıyam o tərəfə. Gətirib qoymuşam bura. Burada nəyimiz qaldı bizim? Bunlar heç. Bunlar heç gözdə. Bağla buranı. Buranı bağla. Pendiri ver mənə. Tulla bunda bura. Bunda tulla bura. Kartof da var. A kartofu niyə götürüb gətirmişəm mən bura? 2 dənə kartof götürmüşəm. Görəsən bu oyun konsolu nəyinə həll edirlər? A şükür Allaha oyuna xəritə gəldi qaqaş. Yoxsa var idi bu? Bəlkə də bu var idi, mənim xəbərim yox. Bu fənər idi, gözlə görüm. Ayda, bunu çəkmək lazım deyildi. Əlinə bax ha bunu. Dezori. Dezori, sorry. Gözlə görüm. Kontrolsa giriş görürük, qaqaş nə var, nə yox burada. Ha, hələ ki mənim şeyim yoxdur. Bu necə çəkib atırdılar ha? Siqret niyə çəkirdilər? Tüstülət görə ya, bunu tüstülət tez bazar at yerə, biraz dincələk burada, bir 70-sən dincəldək. Vay, başı gicəllənir sən oğlum, yoxsa mənim başım gicəllənir ha? Ooo, qəşək. Çək bunu da çək, çək bunu da çək. Ətrafın rəngi açıldı. Yetimə bir siqaret verdi, rəngi açıldı oyunun. Neysə, burada bizim nələrimiz var bir dəqiqə. Bunu ye geçsin, yeməyimizi ye. Bir dənə də şurup içək. Işığı söndür. Bura heç, bu tərəf heç. Aa, konsolumuz burada. Oynaya bilirik bunu. Start, normal. Mən bununla oynaya bilmirəm. Allah, bu nədir qaqaş? Divizioniya. 1, 2, qəşək. Bura dala gətirdilər oyuna. Allah, qaqaş, bu nədir? Ala bağla bu söhbəti. Avtobus çıxdı getdi qaqaş. Başımız qarışdı avtobusu qaçırtdıq. Neysə biz birinci bir dənə bunları aparaq qoyaq bizim bu yan evimizə. Görək orada nələrimiz var nələrimiz yoxdur bizim. Bunu haradan şey edirdilər ha burada. Ya Allah. Basokun bir dənəsi düşdü aşağıya. Basokun bir dənəsi düşdü aşağıya. Gedim onu tez bazar götürüm atım arxasına. BMW-mizə baxaq. BMW-ni arada bir test eləmək lazımdır ya. Bir iki gün onsuz yatıb durandan sonra, onsuz da bir iki gün yatıb durandan sonra bizə biraz pul verəcək konkret. Çünki 7000 dollar pulumuz var. Biz orada konkret neçə basoksa, yəni şurub aparıb satmışıq da. Ona görə deyirəm, yəni konkret orada bizim pulumuz var. Bir nəfər də yazmışdı ki, konkret üzündən çox istifadə edirsən. İstifadə edirəm deyəndə ki, yəni ilişib dilimə nağarım. Saxla burada. Bunu da söndür. Belə düş aşağıya. Görək burada nəyimiz var, nəyimiz yoxdur bizim. Burada 3 dənə
basokumuz boşdur. 50 dənə burada şeyimiz var. Odun yoxdur, odun yoxdur. Odun olsaydı, axot da yoxdur odun doğramağa. Odun doğrayana biraz vaxtımız çox gedir ona görə. Bunları yığ hələlik buradan. Hələ ki pula çox da ehtiyacımız yoxdur. Əslində var 17 min dollara pula ehtiyacımız var bizim. 7 min hazır eləmişik, 10 min daha hazır eləyə bilsək, gedib bu enerjini həll eləyərdik. Enerjini həll eləyəndən sonra bir dənə nəyimiz qalır bizim? Bir dənə qalır o yeraltı keçid. Oranı da həll eləyəcəyik. Yəni oyun demək olar ki bitmiş olacaq. Əslində oyunda bir dənə də ev var. O evi də həll eləyə bilərəm. O evi necə alırlar, o haqda məlumatım yoxdur. Hələ ki çox belə araşdırmamışam. Bir görüm bunda bura. Basokumuzun bir dənəsi yoxdur. Yoxsa bu artıq basokdur. Mən xəbərim yoxdur ha. At bunda bura, at bura. Odun var burada. Heç nə yoxdur desəm bir abırsız. Görüm yuxarıda odun zad var, heç olmasa. Doğranmamış odun zad var buralarda. Yoxsa hamısını kəsib doğramışam. Hamısını kəsib doğramışam. Heç bir dənə salamat şey qalmayıb. Burada 33%-dir hələ ki. Ebi yoxdur. Gələcəkdə bunları da həll eləyərik. Bu nədir? Şurubdur bu. Ha. Bunlara baxa paska-paska şurublarda da sağa sola səpələmişəm. Sonra gedib şurubu alıram yenə də gətirib buralara atıram. Tulla bura. Bunda tulla bura ifrat olmasın. Neçə dənə ağacımız var da bizim. 84 dənə ağacımız var. Eybi yoxdur. Ver bunları mənə. Tulla bura bunu. Aç bunu. Bunu da at bura. Bunu da at bura. Çıx buradan. Gözlə görüm ha. Arxada məktub var. Məktubu mən niyə götürmüşdüm ha? Allah, yaddan çıxıb oyunun bu şeyləri. Hə, dırmaş, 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 dırmaş. Salamat qal. Sakit, sakit dırmaş ola. Çox da şey eləmə, söndür. Düş aşağıya, buradan düş aşağıya. İndi nə edirik, qaş? İndi nə etməliyik? Nə etməliyik? Ancaq bacardığım qədər gün keçirməliyəm ki 200 gün keçsin burada. Onun üçün də nə etmək lazımdır? Yatmaq, durmaq lazımdır. Burada bizim yeməyimiz var idi, ən qədər yeməyimiz var. Ən qədər yeməyimiz var. Bunun arxasında məktubu ver mənə. At bunu bura. Lazım deyil bunlar mənə hələ ki. Yeməklər, dadlar hamısı polnu varımızdır. Burada bizim dəmir qabımız var. Keçən dəfə almışdım, atmışdım, qalıb hələ burada. Bunu at bura. Başqa nə var ha burada? Bir dənə pas təmizləyən var. Harasın pasını təmizləyə hansı maşının? Bu deyil. Hansı da maşının pasını təmizləməli idi, deyilmi? Ha bunun hər tərəfi bir rəngdir sənə. Hər tərəfi bir rəngdir. Maşının pasını təmizləyim bəlkə. Ha, bunun pasını təmizləmək lazımdır. Bunun vəziyyəti gərgindir. Bunun qapısı açılmır da ev ki. Bunun qapısı açılsa sürmək olardı. Qapısı açılmır hələ ki. Buradakı şuruplazitləri alıb doldurmuşam kesin dəfədən. Qalıb hamısı burada. Bir dənə yüngül varı şəhərə gedim ə bəlkə. Bir dənə gözlə görüm ha. Oyunu yaddaşa yaza bilirəm yox. Yata bilirəm. Ha, yat dur, yat dur sən can. Dəhər açılmalıdır. Gün keçirməli. Hələ ki 5-ci gündür. Bizə Sunday verir də bazar günü pul verir deyəsən. Sunday bazar günü idi ki. Heç. Bir dənə şəhərə gedək gələk. Görək şəhərə təzə bir şeylər gəlir. Ha, BMW-nin daxilində zəfər. Oo, səsə bax. Ha, bizim burada Məmməd kişi var, desən. 35 illik Məmməd kişisi. Ya Allah. Oyun yaddan çıxıb əmələ baxdı sənə. Nə vaxtdan da girmirəm ala bu oyuna. Bu oyunda da günlərimiz olub ha. Vay, gör nələr gəlib qaqaş. Gör nələr gəlib. Gör nələr gəlib oyuna. Konkret yeni ilə görə doldurublar da buraları. Məmməd kişidəki qaqaş çoxdanın yeni il keçirdənlərindəndir. Ver arxaya, ver arxaya. Ver arxaya. Allah, yenə buna bastım. Ya, etsən zibisi qeyt at yerə. Favorit nükleusları yandıra bilirmişdim ha kişi. Nətərsən ha Məmməd kişi. Vəziyyətin nətərdir? Qar adamın haradan tapıb gətirmisən ha bura? Dümbələk. Bu nədir? Bu sürə bilirəm? Yox. Yetimə nə vaxtdan da odun vermirəm. Ölür burada qışın ortasında. Bunu tulla yerə də ayda. İnə çəkirdilər bunu. Gü ilə çəkir bu. Mənə lazım deyil axı bu siqaret. Mənə siqaret lazım deyil. Gördüyünüz kimi dostlar oyna yəni Şaxta babadır. Anta Klosko. Şaxta babanın vaxtı getdirir. Sonra qar adamdır. İndi Sandakoruz çədəyim anlamı deyəmirəm. Sonra bu nədir? Yeni il yolkası zat gətirib doldurublar. Bunun altına hədiyyədən zaten atmışsan 7K. Çək qutar da, çək qutar görək. Siqaret lazım deyil mənə. Mən siqaret çəkən adam deyiləm. Başə deyirəm buralara hədiyyə zat atalar, hədiyyə zat atıb eləmiyiblər heç nə. Ebi yoxdur, oturaq maşınımıza. Gedək görək şəhərinə ağarıblar. Görək şəhərdə nəsə şey zat yaradıblar, yoxsa ucə yağış yağır, ucə yağış yağır. Bu siqareti çəkəndən sonra rənglənir ya hər tərəf sən o. Siqaret deyil əslində o otdu, nə bilim, qəribə bir şeydir də, atıblar bura. Gərək onu çox çəkməyim sən o. Onu çəkəndən sonra hər tərəfi dumanını görürəm. Yoxsa oyun dumanlıdır ola. Bu nə deyil la, şəhərdə belə şey olur ki, dumana görə deyil 100%. Qo belə baxım görüm şəhərdə təzə nəsə var. Yeniliklər varmı şəhərdə qaqaş? 5-ci günlər bu bazar açıq olmalıdır. Görək bu bazarda nə var, nə yox. Yolkanı doldurublar bura. Görək maşınımızın harasını dəyişdirə bilərik ya biz. Nə vaxtdan da heç burdan alış-veriş eləmirəm. Arxa tərəf yox, qabaq kapot yox. Yox, nə var nə yox 7K. Bəlkə buna bir dənə nitro alıb qoşağa. Ver görüm ha bunu. Bunu özüm həll eləyəcəm. At hələri arxasına. Nitranı bunu aldıq. Nitra balonkası almalıyam ha buna sonra. Bunu da almalıyam. Sonra nə aldım ha buna? Nəsə aldım bilmirəm tay onları hara qoşacam.
Oyda, turboya bax ha, bu nədir? Təzə gəlib bu. 2800 dollar deyir. Bunları almaq istəmirəm. Bu nədir? Bunu hara qoşulama görəsən? Yəqin bu motorun üstündə qoşulur deyəsən, yoxsa yox. Elə bir şeydir. Qaç giz-giz şeylə gətirib doldumsan buralara mən. Nəşmə qalıb bunlar. Aldım, attım ikisini də bura. Bunları indi həll edərik. Bilmirəm tay qoşmaq olur onu, qoşmaq olmur. Gözə görmə, bəlkə buradan qoşmaq oldu onu. Ver görüm bura. Arxaya qoşurlar, qabağa qoşurlar. Gözlə, gözlə, gözlə. Otur bura. Kapotu aç. Kapotu açdıq, qaqaş. Qaldır bunu yuxarıya. Bunu harasa qoşurlar, yoxsa maşınımın altı püskündədir əslində mənim. Yoxsa bunu açıb nəyisə bağlayacağım bunun əvəzinə. Neyse, bunu mən indi qurcalamayayım. Bunu mən taparam. Bunu taparam. Bağla görə ya burasını. Bu qaldı. Pul vermişəm buna nə qədər. Bunu da belə xotta maşını. Hardan gəlmişdim ola mən? Hara baxsan yolka qoyublar sən öl. Hara geldi yolka qoyublar buna bak. Qaradamza nə bilim yolka molka ona bak. Gör hardadır qaradam. Ora kimdir maşı qoyub al onu. Onu yığışdırın orada. Yetimçilərlə nə vaxtandır görüşmürüm. Görək görək nə ağarlar ablar. Vəziyyətimizin isə durur. Hey, comment ça va aujourd'hui? Hey, prends-toi donc une petite canneuse de sirop pour la route là. Ha, söhbətlərini dəyişdirdilər. Əvvəl bacıoğlu zad deyirdilər, indi heç nə demirlər. Burada nəsə dəyişikliyi var, burada heç nə yoxdur. Bunu düşürə bildim aşağıya. Sən oyunla elə davranam ki, elə bir təzə başlamışam oyuna. Təzə heç nə gəlməyib. Əslində mənə qara şey Abi, lazım. Debayev. Ayda mən heç faiz alacaq idim. Onu yanına attım, aldım, attım. Bura 0% da bu, ha. Ver bura. Qəşəy, qəşəy, qəşəy. Eşek. Tulla bura, bağla bura, bomba kimi 0%. Nəsə qaldı bunda. Tulla bura. Lazım deyil day mənə. Həll elədi onu, qaqaş, həll elədi. Başqa 2 dənə, 3 dənə pas təmizləyən al ha. O bizim oradakı bir dənə maşınımız var da bilirsiniz. Onları həll eləmək üçün. Lazım deyil, bundan lazım deyil əslində mənə. Al gelsin ama 272 dollar ücret xərcləmişəm. O maşının rəngini nə rəng eləyək? O maşına biraz əl gəzdirmək lazımdır. Onu göy rəng eləyəcəm hələ ki. Bir dənə bundan alıb ataram ona, ata bilirəmsə. Konkret pulu xərclədim. Disklərini dəyişə bilirəm onu, bu nə də? Sen üzven ehlet, bu neydi? Ayda, maşını gör nə günə qoydum ya. Allah bu nədir qoyublar bura? Sənin mən. Üzvən əhlət, Jakob. Tullan ala burdan. Götürüb qoyublar bura, mən nə bilim ala onun üstündə deyir. Vurdum maşının üstündə sən, maşın püskünə qaldı. Ayda. Gözə görüm, rəng olmalı idi məndə. Ala bunu nə edirəm? Bu Allah pisində rəngdir. Sən özə xrom zad vurmuşdum, onun üstündə parıldayırdı. Clear var ya burda. Bunu tulla yerə görüm. Burada clear olmalıdır, ağ rəng. Bunu ver mənə görüm. Bu rəngi vurandan sonra bu qurtardı. Yenə tava basıram ha. Maşının bir tərəfi fərqli rəng, öbür tərəfi tamam fərqli rəng. Tulla bunu da yerə. Clear anı clear. Sən maşının rəngini püskünə qoydun mu? Ayda, nə pis oldu la. Laf mənim necə başımı xarab elədi. Gərək bu. Maşın 3 rəngə büründü ya ki, 3 rəngə büründü maşın. Buna bax. Gül kimi BMW-yi nə günə qoydum ya? Neyse. Gətir at içinə bunları, gətir at içinə bunları. Sonra bir dənə özəl rəng, bir dənə zakaz eləyərəm konkret. Onları həll eləyərik, problem deyil. Heyf, heyf. Ama qəşəng rəngi var idi maşınımızın. Qayda və, qayda və. Neyse, qayıdaq evimizə biz bir dənə. Heyf ki maşınımız bu günə qaldı, rəngbərəng oldu maşınımız. Gül kimi rəngini, yəni nə günə qoyduq. Gül kimi bunun rəngi var idi. Ala yavaş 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 yavaş. A, doğuşana bax ala. Qaçma dayan, a doğuşan. Saxla burada. Saxlamağına saxladıq, düşdü aşağı, maşınımız nə günə qaldı yala. Ver görüm pas təmizləyənləri bura. Bir dənə bu maşını təmizləyəcəm deyə aləm dəydi bir-birinə. Öz maşınımı üstünə qoydum konkret. Ver görüm bu vırsında bura. Göy rəng almışdım, göy rəng də qaldı orada, Allah sən öl. Əslində burada mənim rənglərim olmalıdır ha. Burada hər rəngim var da mənim, nə istəsən. Ver görüm mənə bura. Bunu mən rəngləyə bilirəm, bu rəng eləməyəcəm. Mən də bunu mən nə rəng eləyim? Sarı rəng var burada, xrom rəng, metalik. Yox, bu metalikdən vuran bir axı. Bunu ver görüm hələlik. Bunu bir dənə sağın solun düzəldi. Pis günündə də bu dəmir dümürü əyri yürüdü. 3-4 gün bunun üstündə əlləşməliyəm konkret. Biraz düzəlib. Əyri yürüdü, fikir versən bir dənə yeri salamat deyil. Onu tulla. İndi davam eləyə bilmirəm. Niyə? Nə rəng eləyək? Bu rəng eləyək. Aa, bu göy rəng oldu hələ, bomba kimi. Mənə hələ bu lazımdır. Ha, bu nə rəng oldu? La, bir abırsı rəng oldu, bu sənin. Otur görüm bunun içində, bunun kapotunu zad aça bilirəm. Bu heç eləyə bilmirəm, ha, bu yalan söhbətdir bu maşın. Bu nədir? Ha, heç. Benzini burada dolduran bunun onun şeyidir. Benzini var içində bunun. Biraz var içində, azmaz var içində, eyib yoxdur. Yəni kuruq vurum görüm gedir bu maşın. O vaxtdan yatızdırmışam ya bunu burada. Qəşəng. Yəni bu öz sürətində gedən maşınlardan biridir ya. Prosta mən bunu işlətməmişəm hələ. Evə gətirəndən istifadə eləməmişəm. Ver arxaya, ver arxaya. Yəqin ki başlayaraq bu maşınımızı da yığmağa uje. Çünki bütün maşınlarımızı yığmışıq, bu qalıb. Saxla burada, bunu indir aşağıya. Söndür bunu, düş aşağıya. Və dostlar, gördüyünüz kimi mambazomuz bu hala gəlib. Navaxtan da oynamırdım. Dedim bir dənə çəkin, bunu da paylaşım. Əgər kanala yeni gəlmişsinizsə, aşağıdan kanala abunə olub bildirimə açmayı unutmayın. Növbəti oyun videona görüşmək üzrə dostlar. Sağ olun, salamat qalın.